Prognozu no yeniy 4K texnologiyalı LG Ultra HD televizorları təqdim edir. Hidrometeoroloji Prognozlar Bürosunun məlumatına görə martın 7-sində Naxçıvanda 17, Ordubadda 19 dərəcə istidir. Şuşada 10, Kəlbəcərdə 10, Xankənddə 11 dərəcə istidir. Qazaxda 17, Gədəbəydə 14 dərəcə istidir. Mingə çevirdə 18, Gəncədə 19 dərəcə istidir. Ağdaşda 20, Kürdəmirdə 20, Ağcaqəbədi də 18 dərəcə istidir. Balakəndə 13, Şəkidə 14, Zaqatala da 15 dərəcə istidir. Qubada 15, Qusarda 13, Xaçmazda 16 dərəcə istidir. Ağsu da 17, Biləsuvarda 20, Şirvanda 18 dərəcə istidir. Cəllabad da 19, Lənkəran da 18, Astarada 20 dərəcə istidir. Şamaxıda 14, Bakıda eləcə də Sumqayıtda 14 dərəcə isti müşahidə olunacaq.